Deputat Arzu Nağıyev Musavat.com-a açıqlamasında Başkəndin geri qaytarılacağına heç bir halda inanmadığını deyib. Burada əsas məsələ budur ki, Putinə bu sual verən şəxs İranın nümayəndəsi idi. Bu sualın verilməsində ola bilsin ki, siyasi məqsədlər də var idi. Putinin cavabından məlum oldu ki, bu proseslərə hansısa kənar müdaxilə ola bilməz. Bu məsələ Rusiyanın köməkliyi ilə həll olunacaq. Burada məqam ondan ibarətdir ki, Paşinyan hakimiyyətə gələndən sonra arxitektura komitəsini ləğv edib. Orada demilitasiya və demarkasiya ilə məşğul olacaq qurum yoxdur. Bugün Azərbaycan və Ermənistan arasında bununla bağlı hər hansı bir komissiya yoxdur. Yəqin ki, sülh müqaviləsindən Azərbaycanın ərazi bütövlüyü tanınandan sonra bu məsələyə qayıdılacaq. İndi hansı xəritəyə, hansı ilin xəritəsinə istinad ediləcək? Bu artıq ikinci məsələdir. Düşünmürəm ki, hansısa anklavın verilib yaxud alınmasından söhbət gedə bilər. Burada söhbət Zəngəzur dəhlizindən Qazağın 7 kəndindən gedir ki, haradan o kommunikasiyalar keçəcək. Başkənd və digər anklavlara istinad edə bilməzlər. Hər ehtimala qarşı onu qeyd etmək istəyirəm ki, ərazi mübadiləsi məsələsi ortaya çıxsa belə hər hansı bir Azərbaycan torpağının onlara verilməsindən söhbət gedə bilməz. Gədəbəy, Qazaq kimi yerlərdə olan ərazilərdə vaxtilə əkin-biçin sahəsi olsa da, tikinti işləri ilə həmin yerləri erməniləşdirmə prosesi aparılıb. Bütün bunlar o demək deyil ki, həmin ərazilər Ermənistana məxsus torpaqdır. Həmin ərazilər də əzəli Azərbaycan torpaqlarıdır. O ərazilərə istinad olunsa, böyük yüksəkliklər göstəriləcək. Xəritələrdə yüksəkliklərdən söhbət gedir. Azərbaycanın tərkibində olan kəndlərin verilməsi çox absurd bir məsələ olardı. Bu ola bilməz və olmayacaq da.